1990. Azərbaycan 30 il bundan əvvəlki Azərbaycan deyil. Azərbaycanın xilaskarı Heydər Əliyev ölkəni qısa zaman ərzində bütün dünyaya tanıtdı. Bu fikirləri Yeni Azərbaycan Partiyasının Qadınlar Şurasının sədri Nurlanə Əliyeva 15 iyun Milli Qurtuluş Gününə həsr olunmuş ölkəni xilas edən Böyük Qayıdış adlı video konferansında bildirdi. Onun sözlərinə görə Ulu Öndərin hakimiyyətə qayıdışı ilə Azərbaycan gələcək nəsillərin qınağından xilas oldu. Bizim bütün uğurlarımızın təməli 93-cü ilin 15 iyununda qoyuldu. O gündə ki, o gün bütün dünya siyasətçilərinin nəzərində böyük bir şəxsiyyət kimi, böyük bir hakimiyyət ustadı kimi, böyük bir siyasətçi kimi tanınan, sevilən, məşhur olan bir insan, bizim xalqımızın evladı, xalqın qəhrəman oğlu, igid oğlu Heydər Əliyev hakimiyyətə gəldi. Həmin gündən ölkəmiz bir çox bəlalardan xilas oldu. Ölkə Azərbaycanımız dağılmaq təhlükəsindən, yox olmaq təhlükəsindən qurtuldu. Ölkəmiz separatçıların əsarətindən xilas oldu. Ölkəmiz gələcək nəsillərin qınağından xilas oldu. Ölkəmiz bütün göstəriciləri ilə bütün imkanları ilə, bütün fəaliyyəti ilə heç bir şey eləyə bilməyən, böyük bəlaların qarşısında aciz qalan bir ölkə kimi öz bəlalarına, öz təhlükələrinə vida dedi, son qoydu. Online konferansa qoşulan Yeni Azərbaycan Partiyası Şuşa rayon təşkilatı Qadınlar Şurasının sədri Vüsalə Fətəliyeva da bildirdi ki, Azərbaycan qarşılaşdığı bütün çətinliklərdən qurtuldu və bugün tarixə qızıl hərflərlə yazılan Milli Qurtuluş Günü kimi düşdü. Video bağlantının davamında Yeni Azərbaycan Partiyası Yevlax şəhər təşkilatı Qadınlar Şurasının sədri Əminə Əhmədova ümumili liderin qayıdışından sonra bütün sahələr üzrə həyata keçirilən məqsəd yönlü layihələr nəticəsində milli dövlətçiliyimizin möhkəmləndiyini, beynəlxalq əlaqələrimizin genişləndiyini vurğuladı. Yeni Azərbaycan Partiyası Şəki Şəhər Təşkilatı Qadınlar Şurasının sədri Zərinə Cavadova isə qeyd etdi ki, məhz bu tarixi qayıdış Azərbaycanın siyasi oyunlardan, daxili çəkişmələrdən, parçalanmaqdan, vətəndaş müharibəsindən xilas etdi.